Sumqayıt şəhərində Ulu Öndər Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibətilə tədbir keçirilib. Müstəqil və qüdrətli Azərbaycan dövlətinin yaradıcısı Ulu Öndər Heydər Əliyevin anadan olmasından 98 il ötür. Ölkəmizdə rəhbərlik dövrü böyük quruculuq, inkişaf, sabitlik və tərəqqi illəri kimi tarixə yazılan, ən çətin məqamlarda xalqının köməyinə çatan, Azərbaycanın məhv olmaq, parçalanmaq və tarix səhnəsindən silinmək təhlükəsindən xilas edən dahi rəhbərin mənalı ömür yolu bir məqsədə, xalq və vətən naminə fəaliyyətə həsr olunmuşdu. Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, Ulu Öndər Heydər Əliyevin abidəsi önünə tərgül dəstələri düzüb, əziz xatirəsinə ehtiramını bildirib. Azərbaycanın müstəqil dövlət quruculuğunun əsası Dahi Öndərin ölkəmizə birinci rəhbərliyi dövründə qoyulub. 1969-1982-ci illərdə Ulu Öndər Azərbaycanı dinamik inkişaf yoluna çıxarıb, yeni zavodlar, fabriklər, böyük sənaye müəssisələri tikilib, yollar çəkilib, məktəb binaları, xəstəxanalar, mədəniyyət obyektləri istifadəyə verilib, imperiya təzyiqlərinə baxmayaraq, milli ruhun və milli özünə dərkin dirçəldilməsi, milli dəyərlərimizin, adət-ənənələrimizin təbliği və qorunub saxlanılması, gənclərin tarixi ənənələrimizə və dəyərlərimizə bağlı yetişdirilməsi istiqamətində də ardıcıl tədbirlər görülüb. Bildirək ki, 1990-cı ilin iyulunda Azərbaycana qayıdan Heydər Əliyev ilk əvvəl Bakıda, sonra isə Naxçıvanda yaşayıb. Həmin ildə də Azərbaycan Ali Sovetinə deputat seçilib. O, 1991-1993-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olub. Heydər Əliyev 1992-ci ildə Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilən təsis qurultayında partiyanın sədri seçilib. 1993-cü ilin may-iyununda hökumət böhranının son dərəcə kəskin ilə, ölkədə vətəndaş müharibəsinin baş verməsi və müstəqilliyin itirilməsi təhlükəsi yarandıqda Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbi ilə ayağa qalxdı. Azərbaycan o zamankı rəhbərləri Heydər Əliyevi rəsmən Bakıya dəvət etməyə məcbur oldular. Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçildi. İyulun 24-də isə Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başladı. 1993-cü il oktyabrın 3-də ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçildi. O, 1998-ci il oktyabrın 11-də xalqın yüksək fəallığı şəraitində keçirilən seçkilərdə səslərin 76,1%-ni toplayaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. 2003-cü il oktyabrın 15-də keçirilən prezident seçkilərində namizədliyinin irəli sürülməsinə razılıq verən Heydər Əliyev səhhətində yaranmış problemlə əlaqədar seçkilərdə iştirak etməkdən imtina edib. Sən bizim bu dünyada ən böyüksən. Tədbir zamanı Ulu Öndərin xatirəsinə ağaclar əkilib, onlara xüsusi qulluq göstərilib, illər bir-birini əvəz edir. Lakin tarixə çevrilmiş dahilərin qəlblərdə ucaltdığı heykəl, məxsus olduqları xalqın taleyindəki yeri və rolu dəyişməz mövqeyində qalır. Daha sonra Heydər Əliyev mərkəzi ilə tanışlıq olub. Bugün Azərbaycanın müstəqillik tarixinin ən parlaq səhifələri yazılır. Ölkəmizdə Ulu Öndərin siyasi xəttini uğurla davam etdirən ölkə prezidenti İlham Əliyev Azərbaycanı yeni inkişaf mərhələsinə çıxarıb. Güclü ordu və möhkəm iqtisadi potensial Azərbaycanı bölgədə və dünyada etibarlı tərəfdaşa və lider ölkəyə çevirib. Bütün bunlar isə ölkəmizdə Heydər Əliyev yolunun uğurla davam və inkişaf etdirilməsi nəticəsində nail olunub. Bugün Ulu Öndər Heydər Əliyevin quruculuq xəttinin uğurla davam etdirildiyi Sumqayıt da davamlı inkişaf yolundadır. Ümummilli liderin ideyalarına sədaqət Sumqayıtı hər tərəfli inkişafa qovuşdurub. Ötən illər ərzində şəhərdə elm, təhsil, mədəniyyət və digər sahələrdə əsaslı irəliləyişə nail olunub. Şəhərin mərkəzi ilə yanaşı ucqar yerlərdə də müasir infrastrukturun yaradılması, yolların salınması, yaşayış məntəqələrinin simasını tamamilə dəyişib, insanlara rahatlıq və firavan həyat bəxş edib.
Heydər Əliyev siyasi xətti, müstəqil Azərbaycanın dünənini və bugününü yaşadan, gələcək inkişafına etibarlı zəmin yaradan dövlətçilik yoludur. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.